Aynur Əliyeva, 39 yaş. Hüquq Şunasan, Azərbaycan Film Akademiyasına oğlum ilk dəfə tapdı Instagram səhifəsində. Sonra biz buraya gəldik və onu qeydiyyata aldıq. Sonralar mən də gəlməyə başladım və belə qərara gəldim ki, özüm də yazım. Ön yargılarım yox idi, amma yəni tanımadığıma görə düşünürdüm ki, bəlkə də çox da yaxşı yer deyil. Amma ilk dəfə gəldiyim gündən etibarən çox bəyəndim. Kompleks nöqtələrim demək olar ki, yox idi, amma hər kəsə məxsus olaraq məndə də utancaqlıq hissi var idi. Amma 3 aydan sonra yəni bu hissi sındırmağı bacardım. Bir motivasiya olaraq, yəni yeni motivasiya və uşaqlıqdan arzu etdiklərimi reallaşdırmaq imkanı yaratdı. Azərbaycan Film Akademiyası, arzuların məkanı.